Göycə yarayında 4 avtomobilin iştirakı ilə zəncirvari qəza baş verib. Hadisə Göycə şəhərinin Nizam müktəsəsində qeyd olunub. Yolda sürətlə hərəkət edən Vaz 2107 markalı minçi avtomobilin sürücüsü idarəetməni itirilib, avtomobil yoldan çıxaraq kənarda dayanmış Vaz 2106, Vaz 21011 və Vaz 2107 markalı avtomobillərə çırpılıb. Daha sonra o avtomobil telefon mağazasının pəncərələrindən içəri daxil olub. Hadisə zamanı mağazanın qarşısında dayanan piyada və avtomobildə olan 3 nəfər xəsarət alıb. Xəsarət alanlar Göyçay rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faqla bağlı araşdırma aparılır.